Günortanız xeyirli, Əla xanım. Hər vaxtınız xeyir. Necəsiz? Yaxşıyam, həyəcanlı. Siz necəsiniz? Çox həyəcanlı. Bugün nə gündür? Bugün... Çərşənbə. Və? Dənizə gedirik. Dənizə yox, plaja gedirik, göl qırağında. Və bu gözəl şeylər nədir buna? Bu bizim bugün nələr yiyəcəyik, onları hazırlamışam. İndi Caesar wrap eləyəcəm, bir yerdə eləyək həm də. Burada yay salatı var, bu resepti paylaşmışam mən artıq. Bir qırmızı kərəm tapmadım, amma tərkibində qabaq, turp, bir də kök var. Qırmızı kərəm tapmadım deyə, biraz çox olsun, dad qatsın deyə biber əlavə elədim. Burada isə sizin çox sevdiyiniz qara meyvələr var. Çeyrəklər orada yığılır, onları hazırlayıb qablaşdıracağam. Hazırda hansı şəhərdəsiniz? Hazırda Hertogenbosch. Necədir bu şəhərlə olan fikirləriniz? Çox qəşəngdir. Şəhəri gözlədiyimdən çox bəyəndim. Düşünürdüm, daha balaca şəhərdir, böyük şəhərdə yaşadım, hə, daha balacadır. Amma elə bil ki, əvvəlki yaşadığımız şəhərin mini versiyasıdır. Sən bilirsən ki, mən danışdırışa kimi eləyə bilmirəm, çünki əllərimdən danışıram. Bilə-bilə danışdırırsan məni. Deməli, bu cür hazır tortillalar alıram wrap eləmək üçün, tam taxıldan olan. Belə ölçüsünə. Hava necədir bugün? Hava əla, 27 dərəcə. 31-ə kimi qalxacaq sözü verilib, onunla yaşayıram. Hətta ona görə işdən tətil götürmüşəm ki, havalar istidir və bu cür isti havalar üçün çox darıxmışam. Niderlandda nadirdir 30 üstünə çıxmağı məncə. Çox az olur yay boyu, ona görə tətil götürdüm ki, plaja gedək. Biraz da siz danışın, siz necəsiniz? Yaxşı. Hazırda ancaq yemək fokuslu olmuşam. Çox gözəl bir gün olacaq. Axır ki, biz Niderlandda belə gözəl hava gördük. Ən sevdiyim bıçaqdır yəqin, bu şef bıçağı. İlal xanım, Euro çempionatında hansı ölkənin tərəfində əsər keçid edirsiniz? Almanya. Əvvəldən hazırlaşdırıb məni. Bəs eləməsə, meyvə yeyirik. Planımız odur. Aha, bu nədir belə? Parmesan pendiri qoyuram üzərinə. Bir də kruton qoymayacam salatdan fərqli olaraq. Çünki onu sevrap eləyirəm deyə bir də arasına çörək tökmək məntiqli gəlmədi. Hollandların ən sevdiyi yemək nədir? Və o, bu an idi ki, Leyla bütün həyat qərarlarını göz önündən keçirdirdi. Ümid edirəm, bunu Holland iş yoldaşlarım görməz, amma üzlərinə də elə deyirəm. Məncə pendir çörək. Ən sevdiyi deməzdim, amma ən çox yediklərdir. Məncə Hollandlar sadəcə vaxta çox qənaətçidirlər. Onlar hər şey qənaətçidirlər. Aha, bu, o magical sauce budur, hə? Bəli, bəli. Caesar sosumuz. 2 qaşıq artıq kifayətdir. Aa, az qala onu durdum. Deyirəm axı, qarqdalq eləmişəm dünən. Deyirəm, nəsə çatmır. Biz belə şeylərlə, bu qədər şeylə doyandıq. Okey. İndi ən çətin məsələ bunları qablaşdırmaqdır ki, nəyi, harada, necə aparaq. Qablaşdırmada şişə qabları daha çox sevirəm, amma belə yol gedəndə bəzən plastikdən istifadə edirəm ki, daşımaq rahat olsun. Bunu bu cür qoyuram soğucuya. Yeməklərdən hansını bəyəndin? Onu dənizə soruşaram, yaxşı. Hər zaman kimi, hər birini. Plaj menimiz, qarğıdallar. Düz götürməyi unutmayaq, amma. Gilə meyvələr. Gilas.
salat və Caesar wrapları. İçməyə, nə götürək içməyə? Su. Su. Susuz üzərinə kimi izləyicilərinə bir dənə yanıltmacı deyə bilərsən. Yanıltmacı nədir? 2 kök 2 yarı kirpi, yox. Okey, telefona baxıb oxusam olar. Çünki dudorna yadından çıxıb, mən 5 ilə necə əzbərləyəcəm axı. Getdim, gördüm bir dərədə 2 kar, kör, kürkü, yırtıq, kirpi var. Dişi kar, kör, kürkü, yırtıq, kirpi, erkək kar, kör, kürkü, yırtıq, kirpinin kürkünün yamamaqdansa, erkək kar, kör, kürkü, yırtıq, kirpi, dişi kar, kör, kürkü, yırtıq, kirpinin kürkünü yamayır. Çantalarımız hazırdır. Demək olar ki, getməyə hazırıq. Amma ümumiyyətlə yayda çölə çıxanda ən vacib şey SPF kremdir. Mən bu dəfə Suntribe markasının SPF kremini aldım. Tərkibi tapa bildiyim ən təmiz tərkibli kremdir deyə bilərəm. Həm də ki, qablaşdırılması təbiətdə həll ola bilir. Evdən çıxanda yalnız üzümə çəkirəm günəş kremini. Yolda gedərkən bədənim biraz D vitamini qəbul eləsin. Amma dəniz kənarına çatanda dərhal qollarıma, ayaqlarıma da çəkəcəm. Çünki günəşin birbaşa şüaları altında olmaq o qədər də qaranlıq, o qədər də yaxşı bir şey deyil. Bir də bunun tərkibində kakos və kakao var və şokolad iyi gəlir. Aramdasa qalsın nə? Getməyə tam hazırıq. Getdik. Bir. Hazırıq? Hazırıq. Aman yolu bilmirəm. Hara gedirəm? Ha tərəfə getməliyəm. Belə get, mən gəl sənə. Okay. Axıdan keçəcəm. Holland milləti üçün hər gün tətildir. Leyla xanım, bəs siz göldəydiniz, nə oldu? Yaxşı oldu. Daha göldə deyilik, qatardayım. Gölü bəyənmədik. Çünki biz oraya ilk dəfə şəhəri gəzməyə çıxıb gedib tapanda çox xoşumuza gəlmişdi. Sahil çox təmiz idi, göl təmiz idi, amma bu dəfə ağaclardan dəşə çox qulan axırdı. O qədər təmiz gəlmədik və qərar verdik ki, baxdıq 20 dəqiqə qatar var, başqa şəhərdə dəniz qırağında bir şəhərə gedir. Dedik ki, tez vəsbətlə ona çataq, gedək dənizə. İndi gedirik dənizə. Dənizə görüşərik. Salam. Siz haradasınız belə? Siz dənizə gedəcəkdiniz, bəs nə oldu? Gəlib çata bilmirik. Yolda özümə kitab aldım. Stansiyaları dəyişərdim. Belə ki, biraz oxumuşam yolda, amma xoşum gəldi. Çatırıq, yəsən növbəti stansiya, biraz izləyib. Dənizə gedəcək. Görüşəmirsə, geçəmişsiniz. Beləcə, deyərdim, ölkənin ən turistik plajına gəlib çatdı. Sağ, sol, ha tərəfə, məncə sola. Sola deyib sağa get. Məncə sola. Leyla xanım, yenə də siz? Yenə də mən gəldik, çatdıq axır ki, dənizə. Xoşbəxtiniz mi? Necədir hissləriniz? Dəniz əladır, amma çimən yoxdur, çünki nəsən çox soyuqdur su. Amma təmizliyi, qoxusu, verdiyi his qat-qat yaxşıdır. Amma yenə də girəcəm. Yəni, Lisbonda düzdür, onda oktyabr ayı idi, amma orada həm də okyan idi, amma çox soyuq idi. Girməyə çalışdım, amma tam girə bilmədim. Bu dəfə tam girməyə çalışacağım suya.
bu arada çatan kimi yine ilk SPF krem çekmeyiydi bize. Çünkü SPF kremin üstündeki rəqəmlər 30-50. Əslində onun gücünü yox. Biraz nə qədər uzun vaxtda dərini qoyduğunu göstərir. Və müəyyən bir şkala yoxdur. Ona görə məsləhətim odur ki, 3 saatdan bir təzələyəsin. Səhvədənizdə sizə daha tez. Mən suya girmədən öncə çəkdim və yəqin ki, 1 saat sonra yenidən yeniləyəcəm. Gidirək görək su necədir, girləsidir yoxsa girləsi deyil. Wow, okey. Tubus kimidir. Amma çimən insanlar var. Odur ki, bir daha şansını yoxlayacağım. Fəxr edirəm səndən. Menyumuz necə xoşunuza gəldi? Çox tatlı və çox ləziz. Super idi prosta. Bilirsən, bu yay havasından hələ bil, bu dəniz, bilməm, havasından nəticə qarğıdalı çox gözəl gəldi. Amma, yəni, vrap çox special bir şeydir həqiqətən. Yəni, dadları, qarışımlar, parmizan, o sous, super idi hər şey. Məncə qarğıdalın belə nostalgiyası da var da. Məncə də. O Xəzərdə qışqırıları qarğıdalı. Eynən. Kukuruz var, kukuruz. Burada yoxdur, ona görə evdən gətirdik. Nəhəxan, siz bizə Qalandiyada olan çimərliklər barədə nələr danışa bilərsiniz? Nə cür informasiya verə bilərsiniz? Bu cürlas və çimərliklər. İki çimərlik olmuşuq hələ ki. Və bu çimərliklər Bakı ilə müqayisə etməsəm, hissələrə bölünmür. Bütün düz dəniz kənarı, dənizə ən yaxın yer, getdiyimiz yer ikisində də hamıya açıldı. Gəlib əyləşə bilərsiniz və neçə kilometrlərdən davam edir. Və dənizdən aralandıqca, təxminən 10 metr var nə? Sahildən xeyli aralandıqca artıq restoranlar, kafelər var ki, hansı ki orada yer kiralaya bilərsiniz. Amma dəniz yenə deyilidir, dənizi hissələrə bilmirlər və tamamilə açıldı. O hissəsi çox hoşuma gəlir. Sizcə dənizə gedərkən əsas nələrə diqqət etmək lazımdır? Dənizə gedəndə nələrə diqqət etmək lazımdır? Təkrarlamasam olmazdır. Mən nələrə diqqət etdim? Bugün gün boyu sizinlə də paylaşdım olsunlar. Hazırlıq edirəm müstəqil yeməklər. Bol-bol su tükətməyi unutmayın. Və məncə yayda, yay meyvələrindən, gilə meyvələrindən bol-bol yemək lazımdır. Bu ilk məqam. İkinci olaraq təbii ki, qorunma. Qaralmaq, günəşdən qaralmaq əslində dərinin yanmasıdır. Bu da dərin problemlərinə, dərin xəstəliklərinə xərçəngi belə gətirə bilər. Odur ki, günəşdə özünüzü qorub qoruyun və UV indeks artıq 3-2-nin altına düşəndə bu cür istidə birbaşa günəşin altında əyləşə bilərsiniz. O vaxtda kimsənin də keçməyə çəkməyəcək olmasınız. Son olaraq isə burada da mənə çox məyus edən bir şey oldu ki, təəssüf ki, hər kəs dənizə özü ilə gətirdiyi kullantıları təmizləyib aparmır. Və məsləhətim odur ki, dənizdə olarkən həm təbii ki, öz gətirdiklərinizi çöpə atmağı unutmayın, həm də qarşınıza çıxan başqa insanların olduğu çöpləri bəzən yerdən yığıb özünüzə ata bilərsiniz ki, növbəti dəfə dəniz daha təmiz olsun. Ən əsası isə bu yay mövsümündə dənizdən bol-bol faydalanın. Məncə dəniz kənarında yaşamaq, dənizə yaxın yaşamaq çox böyük bir xoşbəxtlikdir. Və son söz? Ümid edirəm. Video maraqlı olar və bəlkə də Bakıda dənizdə görüşərik sizinlə. Hələlik!